Hər birimiz anadan olduqdan, həyatı dərk etdikdən sonra həyatımız haqqında planlar və xəyallar qururuq. Xəyallarımızın arxası ilə qaçır, arzularımızı gerçəkləşdirə bilmək üçün durmadan çalışırıq. Şəhid leytinant Priyev Səttar Fuad oğlunun arzusu isə doğulduğu, boya başa çatdığı vətənə xidmət etmək, vətənin torpaqlarını işğaldan azad etmək olubdu. Priyev Səttar 25 oktyabr 1998-ci ildə Quba rayonu Zərdabi qəsəbəsində anadan olmuşdu. Orta təhsilini Zərdabi qəsəbəsi Bayram Şxəmirov adına tam orta məktəbdə alan Səttar uşaq vaxtlarından artıq hansı peşənin sahibi olacağını qərar vermişdi. Hərbi forma aşiq olan Səttar arzusuna çata bilmək üçün 2012-ci ildə Cəmşid Naxçıvanski adına hərbi liseyə qəbul olur. Burada hərb sənətin sirlərini öyrənən Səttar 2015-ci ildə Heydər Əliyev adına ali hərbi məktəbə daxil olur və 2019-cu ildə leytenant rütbəsi alaraq məzun olur. Məzun olduqdan sonra Beyləqan rayonunda yerləşən N sayılı hərbi hissədə xidmət etməyə başlayır. Qısa müddət ərzində həm tabiçiliyində olan əskərlərin, həm də zabit yoldaşlarının hörmətini qazanır, nizam intizamı ilə seçilir. İkinci Qarabağ müharibəsinin başlamasına ürəkdən sevinənlərdən biri də elə Səttar olubdu. Silaha sarılaraq nəhayət torpaqlarımızı azad edə biləcəyi deyən Səttar, döyüşün ilk günlərindən irəli atılır. Səttar, Cəbrayılın, Xocavəndin, Füzulinin, Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmancasına iştirak edir, düşmənin canlı qüvvəsini məhv edir. Gözündə qorxu olmadan döyüşlərdə daim irəli atılır, ölümlə üz-üzə gəlir, bir an belə geri çəkilməyi fikirləşmir. Səttar Xocavənd rayonu istiqamətinə gedən döyüşlərdə bölmələri mühasirədən çıxarılmasında, həmçinin yaralı hərbiçilərin döyüş meydanından təxliyəsində də fərqlənib. Qarabağı tam azad edə bilmək üçün sona kimi vuruşacağını deyən Səttar, 9 noyabr 2020-ci ildə Xocavənd döyüşləri zamanı Qızılqaya və Üçtəpə adlandırılan ərazilər istiqamətində şəhid olur. Ölümündən sonra Xocavəndin azad olunmasına görə, igidliyə görə, vətən uğrunda medalları ilə və 3-cü dərəcəli rəşadət ordeni ilə təltif edilir. Şəhid leytinant Priyev Səttar Fuadoğlu Quba rayonu Zərdabi qəsəbə qəbirsanlığında dəfn edilir.